yollar, elə hey uzanıb gedir. Haralara aparır bizi bu yollar? İndi bu dəqiqə, bu an bizim kəndimizə aparır sizi bu yollar. Çox sevirəm kəndimizi, bəs necə doğma torpağı sevmək olar? Bu da kəndimizin yolları, həyat yolları kimi kələk ötürlü. Bilmirəm, bəlkə hamar olsaydı bu yollar, bu qədər sevməzdim kəndimizi. Bu da bizim həyat. Hara gedirsiniz? Olmaz, anam kimi orada. Bura bizim evdir. Şəkildəkilər isə bizim nəsildir. Aşağıda yatan mənəm. Baxın, bu nəslimizin axsaqqalı babamdır. Nənəmin ölümü ona mən təsir eləyib. Təhqal baxır, bu böyüyəm paxoşdur. Şəhərdə yaşayır, aylarla kəndə gəlməz, bəyənmir buraları. Uşaqlıqdan arzusu polis rəisi olmaq olub. Elə indi də o arzu ilə yaşayır. Amma qəssab olub. Bu üçüncü əmim zirişdir. Çox əhlikəv adamdır. Dünya aləm beycinə deyil. 5 oğlu var. İndi də qız növbəsindədir. Ay oldu ha. Ha, necə deyərlər, bu da mənim emigrant əmimdir. Babam demişkən, aradan itəndə illərlə tapmaq olmur. Deyilən görə rüsiyyətdədir. Heç nənəmin yasını tapmaq olur. Bu isə büyüm Məryəmdir. Yox, göründüyü qədər fağır deyil. Şəhərdə özünə birər tapsaydım. Bu boş çərçivədə mənim atamın şəkli olmalı idi. Amma mən doğulmamışdan 6 ay əvvəl o yox olub. Kim deyir Qarabağ uğrunda döyüşlərdə həlak olub, kim deyir itkin düşüb, kim də deyir ki, hələ dağlarda partizanlıq edir. Nəsə həmsə yuxlarımda onun soyuducudan çıxan görürəm. Mən əminəm ki, atam sağdır, o həldə düşmənlərlə döyüşür və bir gün mütləq qayıdacaq. Bizim pişiydi, dünəndən küçülüyü. Hə, bu da mənim anam yetərdi. Maşallah, hamı yetərdi. Biz 2 nəfər olsaq da, anam adəti üzrə yeməyi 3 nəfərə hazırlayır. Artıq mən oyandım. İndi hər səhər olduğu kimi eyni sualı verəcəm və həmşək kimi eyni cavabı alacaqam. Sonra da durbinimi götürüb kəndimizə baxmağa gedəcəyəm. Ana, sən yenə üç növəllik yemək hazırlayırsan. Hay bala, axı mən sənə demişəm. Bədən bizlə olmasa da, ruhu buradadır. Evimizdə, həyatımızdə, kəndimizdədir. Dədə, ruhun şad olsun. Mənə dolam, səni! Deyirəm, gör, bu nuruş bala neçə vaxtı ortalıqda yoxdur. Güya kişinin oğlu partizanlıq eləyir. Hə, arvadı yetər də andamanı eləyir ki, əmləri Nuruş balanı siz görmüşsünüzsə, mən də görmüşəm. Əmləri deyir onun əli sizə bax beləcənə dəyibdirsə, mana da dəyibdir. Bax, deməli, şəxsən mən. Mən. Onlardan hardasa bax belə. Bir 3-4 il olar ki, Nuruş balanı görürəm.
sən görmüsən? Yox, çoxdandı mən Nuruş balanı görməmişəm. Ay, belə atan oldu behişlik, belə oldu rəhmətlik. Yaxşı, mənim deməyim odur ki, bunun əri Nuruş bala yanında olmuyor olmaya. Niyə bunun qarnı burnuna dəysin? Ay, bacı, belə deyirəm, bizim ərlərimiz yanımızda olurlar səhərdən axşama can, axşamdan səhərə qədər. Niyə onda bizim də qarnımız burnumuza dəyməsin? Ay, ay bəsdi xala, sənin doğan vaxtından keçib axı. Az mən də bilməm, ey, mənim doğan vaxtım çoxdan keçibdi. Mən misal üçün deyirəm, dana. Az bura bax, ey. Sən belə biraz güzgür adam oxşuyursan, ha. Birdən gedib mən dediyim söz ona xəbər verərsən. Hucum çəkər gələr mənim üstümə, hayasız şeydir. İştonkısı oxşuyur, mənim ona gücüm çatmaz. Ayarva, sən də bu köhnə xasiyyətindən əl çəkmirsən. Özün deyirsən, özün yozursan. Mən ağılsız, axı niyə sənə qulaq asın? Az ağılsız sən də ölsən, ey. Ağılsız mənəm ki, sənin kimi axmağına söz danışıram. Xəbərçinin biri xəbərçi, yer yer get xəbərlə. Pay! Axı, günah məndədir, 100 dəfə özümə söz vermişəm ki, bu tökülmüşlərini saxla, danışma, danışma. Hı, kimə deyirsən, kimə deyirsən? Gənə də barıtın çox eləyirəm, səsi bəh çıxır. Maskaların irayınımıza gələn avtobus dərəcə ayağımdaşdır. Ələkləri Rakim amoj, dash mi, dash. Salam aksakal. Salam. İşte senin otobüsün ne diyeceğim? Düşende ne kadar vermeli ya? $100-$200 Cemi 20 lira. Sən nə danışırsan, hə? Sənin Allahın yoxdur. Hər qiyməti birdən belə dua ilə qaldırmaq olar? Hay! Səhv deyirəm, bir dənə səhv deyirsə, qurban olur. Özlə, bütün avtobuslar 10 qəp yaparır, bir dənə sən 20 qəp yaparsan. Bu bir yarımçılıq deyil, hə? Bəlkə sənin qaşın qaradır, bizim xəbərimiz yoxdur. Hay! Hə? Qadaş, departamentdənsən? Yox, hə. Jurnalistsən? Nə? İstihlakçıların müdafiə komitəsindənsən? Yox, hə! Sən burada nə qoz qırırsan, hə? 20 köpüyünü qıdalamaq istəyirsənsə, ged exchange-yə! Gid, yolun qıraq ilə. Bu dəqiqə, başda. Sağa-sola bax, başda. Maşın vurar. Bu vətən torpağına ayaq basmağa adam peşman eləyirlər. Bir yamçılıdır valla. Nə böyüyə örmət qalıb, nə kitliyə örmət qalıb, nə saqqala örmət qalıb, nə qanı saqqala. Peşmansan, bir kəlmə söz soruşasan. Çıxaydı ərə sen düzündə qabağıma, bir dilaş topka qoyun, maçıqıra dilaş materiyu. Belə də. Vatanda vatan oğlunun təpiyi də şirindi. Nədir, aba? Nəsə, yayansılığım var, nayansılığım var. Həşi, nə narazılıq, bunların hamısını görə-görə gəlmişik. Bu, prinsdəmə də haqsaqqal. Nəsə, suyun kişinin gəlir, kim yələnsə? Ziyadxan kişinin oğlu Quduşam. Ay, müsadayı. Tədirin qaydaşım oğlu sanki. Rəf yaxşı. Bura bax, Ziyadxan kişi nə təyirdi? Bu yaşda ayvasız çətin. Musa dayı, mən çoxdan da evdən işdən çıxmışam. Evdən işdən xəbərim yoxdur. Adin leta, dva ili tiri leta nispomlu şey. Ya bəla şey, Rəsiyyü, da oradayam. Eləməndir, bir yaşda idi ki, çətdə yox idim.
Veteranlar Şurasının iclasına gitmiştim. Orada vəziyyət dətəydi. Bazayda işləməyə imkan verirəm. Allah sizləri saxlasın. Mənim də iki oğlum UİSET-dədir. Allah saxlasın. Şir, yaxşıdırlar. Yaxşı işləyirlər. Bazaydan meyvə satırlar. Sən hansı bazaydasan? Ne aksakal, ben pazarda değilim, alma armut satmıram. Ben başka işlerle meşgulam. Siz deyse, ne işle meşgulsan? Sizden de öyle bir sır kalmayıp, derse televizyonuza da bakmışsın ha. Baksaydın kalan olardı, bir üç defa vesti de gösterdiler. Dört beş defa no vesti de gösterdiler. Ha, bu... Cəmatın belə pul yazdırıb, sən tipinə fonil, dəyə aftərtir, çıvaq. Niyə baba, mənim belə şeylərdən başım çıxmaz. Dinlə görür, 5-3 manat pul qazana bilirsənmi? Hə, rəhmətliyin oğlu, 5-3 qəpik qazansaydım, zəçəm yəzdiz vermursa da, fonil mi? Bəs deyidin, onun bunun belinə pul yazırıq. Yazmanı yazırıq. Ne olsun? Kimdi bizə pul verən? Ha, bu 10 qəpili avtobus bu gündədə ya, ya yox. O kişi də xəstələnəndən həyat bacılar piyəsiz qalıb. Deyirəm, adamın bu qədər oğul uşaq olar. Neçə ildə bir dəfə də olsun, biri də gəlib maraqlanmaya ki, dədəm aç susuz ölübdür, qalıbdır. Axırıncı dəfə anaları rəhmətə gedəndə gəlib getdikləridir. Belə də atana haqqını uzan övladlar olar. Dünəndən Ziyad həyat bacıda görünmür. Qulaqlara qurğuşum, birdən İraq canından kişiyə bir şey zad olar. Qonşu, ay qonşu. Qonşu, ay qonşu. Gülmüsə, birdən mən ölsəm. Əşi, ölsün səni istəməyənlər, elə demə. Gülmüsə, sənlə bir qonşu kimi yer göy qədər razı. Allah təala. Səni qonşuluqdan əsik eləməz. Oy, o nə sözlü danışırsan, ay qonşu. Bəs qonşu qonşuya nə gün də lazımdır? Yəqin səhərdən heç nə yeməyibsən. Biraz öydə çay çörək hazırlamışam. Gətirim ki, yoxsa üzülüb lap taqətdən düşərsən. Yox, heç saf lazımdır. Təsliy eləmə, ay qonşu. Uzanıb tavana baxmaqla qarın doymaz. O doktor Talıbın da dalıca uşaq göndərmişəm. Xəbər elədilər ki, fermiyə gedib, axşam gələcək. Doktor Talımın müalicəsi məlumdur da. 100 qram araq, bir başda sarımsaq. Sən ondansa, qonşu kənddə molla məmiş var ha. Onun dağlayacağın adam göndər. Əşi yox, elə belə söz vermişdi ki, mənə kəlmə-i şəhadətim bölgə edəcək. Bundan artık sağ ne hürmet edilir ya biz. Rez, vicdanım hakkı ben o birisi işten de haberim yoktu. Köpürüm senin vicdanına. Silme! Ha, sende vicdan var. Neçə yıldır bu millete dana et həvəzinə eşşey atı satırsın. Öyle bilirsen bilmiyorum. Vicdanımıza bu olur be. Deyirin, milletimizin oğludur, o özünə sürətli qazansın. Dədənin yor haqqı, o bulunsun. Sən ata qədri bilirsən. Sən şəhərdə boynunu yorulmalıb gecəndə, dədən kənddə yəsiz acından öldü. Bunu da yalan deyirəm, bulunsun. O da var oğlum, aya bana yox o da. Aya, buna yoxdur. Ona eşşə söhbəti də o eləyirdi.
Yazıq eşşək, o da mənim kimi suyu içəndə üfrə-üfrə içir. Amma nə xeyri var, adamın adı çıxınca canı çıxsa yaxşıdır. Ayə, bu nə yuxu idi, ayə, özü də teatr səhnəsində. O necə dedi, özün şəhərdə boynunu yoğunladıb gəzəndə dədən kənddə acılar oldu. Ayə, birdən kişinin başına bir iş gələr, kənddə yağmur olar. Çoxdandı kənddən xəbərim yoxdur. Buyun mütləq gələk kəndə gedim. Amma atalar yaxşı deyib, gəzməyə gəlib ölkə, ölməyə vətən yaxşı. Elə şey yaddan çıxdı. Saniyəsi nə qədər yadımda. Qeyrətinə qurban olduğum durur. Çaycıdan arğın yorğun gəlib elə bir loxma çörək yemək istəyirdi ki, mən beni qurmuş dedim Nurur, səni vayınqamatdan zorururlar. Deyən səni müharibə aparır falan, yedim bu yaşağılı. Baba baş, bax, göydə Allah var başı. Nurur, bax, elcə simin yerə qoyur. Bax, birə qalxın, bana bir şey kəlmə söz deyil. Dedi, yetər, yetər ki, vətən sağ olun. Qeyrətinə qurban olmay, qardaş. Qeyrətinin başa qarşı elə o çıxan. Mənisi məlum, dediyisi var. Bəhbə, amız ramızdır, kəndimiz necə də dəyişib, necə də gözəlləşib. Amma deyirlər ki, şəhəri vabşi tanımaq olmur, vabşi dəyişib. İndi şəhərdə alçaq bina qalmayıb, hamısını ucaldıblar, uzadıblar. Hələ bir də deyirlər ki, moşlu körpülər tikilib. İndi hamı göydə gələcək, yerdə gəzən olmayacaq, hamı bir-birinə yuxarıdan aşağı baxacaq. Oy, deyəsən, acından filosof oluram. Nurur gedənə 9 gün sonra balam düzəyəkən. Dedim, qoy Nuruşma xoş olsun. Ruh uşağıdır. Adını Qeyrətdin qoydu. Ayə, ayə, gəl bura. Yenə kəndimizə baxırdı. Başı doymur kəndə baxmaqda. Allah səhifləri sataq. Haqqadan alam. Bu dədənə yazdığın şeiri deyirə xala qulaqsın. Düşmən gəlib dörd tərəfi alıbdır. Qeyrətinə qurban olum, ay dədə, anam yetər, gözü yolda qalıbdır. Qeyrətinə qurban olum, ay dədə, qeyrətinə qurban olum, ay dədə. Can Nurur, qeyrətinə qurban olum, ha Nurur? Abaşı, nə səsdir belə? Şimşək. Az nəsə? Az harda səs gəlir. Abaşı, televizyon səsini gəlir, uşaq qaldırır. Ay, sənə gizləmə deyəməsə, televizyon sözünü qaldırma. Yox, qartal ac olmur. Şimşək, şimşək, mən qaşqaldaram, mən qaşqaldaram. Aksakalı tutarsan pulum çatıb. Dadırım anından salam söyləyəsən. Qadam görsəm elə bir ki salam söyləmişəm. Doktor gələcək. Ona 6 şirvan pul verərsən 2 kilodan mal əti. Sümüklü olsun, bozartmalıq üçün. Başda. Bu nə yuxuydu, ha? Salam, cənab reis. Serjant Əmrəli Qulamoğlu sələncağımızdadır. Həbsdəli.
Sən öl, elə bilərsən ki, bu bir kişir, bana görə sənə kez verirəm. Yox, vicdanım haqqı yox. Ölməyə təzə rəis gəlir. Özü də 50 min verir. Mən ona salam verməmək üçün bir aydır şəhbəyə getmirəm. Sən öl, elə bil, bizim pulumuzun nömrəsi yoxdur da. Bir ətək pul verib iki diplom almışam. Nə xeyri var? Sənin o rəisin 50 min verib, mən gözümü yumub 100 min verirəm. Amma kimə verim? Bir dəfə 45 min, bir dəfə də 50 min pulum apardılar. Pulumu istəyəndə də saldılar məni, 3 gün döydülər. Dedim, ay balam, az vermişəmsə, gedim yenə gətirim də, daha döymək nə lazım? Hamımız özümüzə görə şəxsiyyətli insanları. Bir də bu rəis olanların bizdən nə artıqdır? Pulumuz pul, 2 dənə də qatı açılmamış diplomum. Rəis, öz aramızdır. Ağlı başında olan adama bir diplom da bəsiləyir. Yox, Xəmralı. Sən bilməyən çox işlər var. Sağlığına hələ bir-iki diplom da alacaq. Orta məktəbdə oxuyanda çoxlarının gözü məni götürmürdü. Ona görə məktəbi qutarmağa qoymadılar. Salam Məryəm bacı. Sən hardan çıxdın nə, cimbala? Nə lazımdır sənə? Mən sizin kətdəki Əhməd kişinin oğlu Şahmərdanam. Hansı Əhməd? Tülkü Əhmədin də. Yaxşı deyiblər ki, kasıb itin adını ya gümüş qoyar, ya da ki qızıl. Sizin yadınıza gəlməz, ey, mən o vaxtlar balaca olardım. İndi maşallah, maşallah, böyük kişi olmuşsan. Elə şəhərə gəldim, qonşunuz Günlüsə xala. Hələ, diyan gör. Qonşunuz Gülnisə xala dedi ki, bu məktubu sizə çatdırın. Çox sağ ol ki, çatdırdım. İndilərdə müdiriyyət gələsidir. Yoxsa səni dəvət eləyərdim, çayda zaddan içərdim də. Yox, çox sağ ol, çox sağ ol. Şəhərdə elə mənim bir sürü işlərim var. Hə də, əsas işdir. Ölkənin problemləri çox. Sən də ki, tək. De, get. Qurban olduğumunda çox qəribə işləri var da. 20 santimetr nə mənədir ki, bunu da buna qıymayıb. Heç olmasa qlazoqdan görünsün də. Sağ olun. Çıxdın. Allah yürəyim. Atam gəlsin, hamısın deyəcəm. Gündüş dəvə hə dedirsən. Geçəyim burada. Küçüyü. Gəl, gəl. Və məni kimə tapşırsan, ay dedə. Məni qoymana gedirsən, ay dedə. Və məni kimə elə biləcək. Ağa, sən niyə qaldın bu qədər şişib? Arı sancıb. Nə? Arı sancıb? Sən öləsən, baxmaram, boylu olmaq var. Yik, nataraz sualı, nataraz da cavab olar. Qıraqdan baxan da deyir, bu yazığın hesabdan xabarı yoxdur. Sabaha kimi atdığım bir günü boşa getmir. Ha, demək istəyirəm ki, bu gün qarnım biraz da çox şişib. Daha demədim ki, məndən söz güləşdir. Uşaqlar hər də dinlərlə gözümə dəymirlər.
Şükür, çox tez ayılıbsan. Dünəndən uşaqları anam gilə göndərmişəm. Heç mənə lazım olanda anam gilə göndərmişəm uşaqları. Yaxşı sən ol, ətimi tövmə. Dedim, xəstəxanaya gedəsə olarım, uşaqlar ortalıqda qalmasın. Uca sancı məni doğuruyor. Sabahdan heç hərəkət deyəmirəm. Bax, sağa deyirəm. Beş uşaqdan sonra bir qız istəyirəm. Arzumu gözümdə qoyma. Başqaları kimi oğlan istəmirəm ha. Ziriş, oğlanlarının beşi də elə bil furt eləyib burnundan çıxır. Deyirəm, bu uşaq da qız olub böyüyəndə sirsifətdən sağıqşasa, qorxuram ki, evdə qalsın. Saz, nə vara-vara dərsən? Uşaq dədəsini oxşamayıb kimi oxşasıdır ki? Hünərim var mı oxşaması, onda günü görərsən. Ay, Ziriş, vay! Ədə, az qurban olun, biraz döz gedim, doktor Talıbı gətirib. Ay, inəyimiz doğanda doktor Talıbı gətirərsən. Ay, tez elə məni rayona çatdırın. Ay, öldüm. Ay, xoş gördük Gülnisə xala. Gör bir nə vaxtı səni görmürəm. Amma uşaqların başı haqqı həmişə yadımdasan. Saxla görüm, saxla görüm. Sən iş burdan bura doğmaca dədənin hal əhvalı ilə maraqlanmırsan. O ki qala mən olam. Sizin rəhmətli ananız çox yaxşı arvad idi. Atanız Ziyadxan kişi də həmişə halal pulla çörək qazanır. Ay qız, nə oldu bəs? Siz gedib kimi oxşadınız, Doğrudan da zəmanə adamları necə dəyişərmiş. Ay Gülnisə xala, ölülər elə bilir ki, dirilər halva yer. Uşaq çoxalıb, məmə verirsən pəpə istəyirlər, pəpə verirsən məmə istəyirlər. Bu deyəmə, yenə doğum evinə tələsirəm. Dədəmin nə vecnədir? Öz əlidir, öz başıdır. Bir də sənin kimi qonşusu olan kişi nədən narazıdır? Avara-avara danışma, onsuz da siz düzələndir. Sizin kimi övladdansa... Düz deyirsən, bir cüz pakırışıq olsa yaxşı olar, təkərlərim lap keçərləşib. Yaxşı, yaxşı, gəlməmişəm səndən burada aşıq kimi deyişək. Dədənin vəziyyəti heç yaxşıdır. İki gündür ki, yatağı uzanıb qalıb, elə hey ölümdən danışır. Səhər də molla məmiş arzulayırdı. Gəldim sənə deyim ki, bəlkə gedib elə molla məmişi gətirəsən. Ay, qız, nə oldu bəs? Bəlkə elə kişinin son arzusudur. Qəribə dünyadır, biri gəlir, biri gedir. Ay, qız, nə oldu bəs? Dədən balası, sən kimsən və buralarda nə gəzirsən? Harada gəzim? Gedim Lenkoranda gəzim. Vay, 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 xuduş, sənsən mə? Bağışla qalxı, xoş gördü, beş gördü. Tıquda, zineskuda, neçə zimandı, neçə letamdı səni görmürəm, Ay, bəs belə xəbərsiz, ətərsiz nə gəlmişsən, xuduş, o tərəflərdə arvatdan, uşaqdan nəyim var, Fərzəli qaqa, mən bu dəqə sağa toşlu bir xəbər deyəməyəcəm. Çünki mən əhdiyim bombaların səsi sonra çıxır. Axudur, bu dədən nətərdir? Eşitdim biraz naxoşlayıb, olmasın azar. Mən səndən eşitirəm. Yəqin kişinin nəsə planı var. Axudur, bu xəstələnməyin də planı, proqramı olur bəyəm. Olur, olur Fərzəli qağa. Bilirsən, mənim dədəmin indiyə kimi iğniyə, dərmana, həkimə ehtiyacı olmayıbdır. Dədəm xəstələndə rəhmətlik anam deyir ki, ya ki, nədən sinciyib, ya da nəsə planı var. Evlənmək istəyir yəqin. Bu təhrik ki var, yaman köpəy oğlu şeydir. Sən də kişiyə söz qoşdun da, dədəm neynir bu yaşda arvadı? Xuduş, xuduş, sən hələ cavansan bala. Belə şeyləri bilməzsən. Kişiyə elə əslində arvad qocalanda lazımdır. Cavanlıqda nə vecivi? Bir gün Nataşa, bir gün Maşa gəzirsən özün üçün. Amma elə ki qocaldın, nə Nataşa, nə də Maşa. Allah imkan versin adamın öz arvadına. Fəzal qağa, daha keçdi, mən gedim evə. Həm kişilə görüşüm, həm də cəmaatla. Tıb, mini panel, da apazdayım. Əşi, görüşər yallah qoysa. Yaxşı yox. Mən də gedim bir idarənin qabağına baş çəkim. Görüm, nə xəbər var orada.
Bilmək olmaz bu dünyanın işlərini. Gedin bir ziyatxan kişiyədə baş çəkin. Bəlkə ölüb elədi. Bir bilet, qabaq yer birinci reis olsun. Biletler qurtarıb, nə birinci reis, nə ikinci reis. Bugünə də, sabaha da biletlerimiz qurtarıb. Gədəbə, qazaq, Axstafa, Tovuz, Qırmızı Körfi, Tiflit, birinci reis olsun. Ay xala, deyirəm ki, biletler qurtarıb, bugünə də, sabaha da biletlerimiz yoxdur, özlə pəncərənin qabağından. Xahiş edirəm, çəkilin, işimiz, gücümüz var. Gözünü aç, mağa yaxşı bax, ha. Niyə əsəbləşirsən, ay xala? Deyirəm, biletler qurtarıb. Xala, yox bir nənə. Anam namaz istədi ki, dədəmin vəziyyəti vəziyyətdir. Yoxsa spravqanı çıxarıb, soxardım gözbə. Bacı, hara getmək istədiyinizi təsadüfən eşitdim. Əvvəla, bacı deyənim çoxdur. İkincisi, sənə nə var hara gedirəm? Əsəbləşmək sizə heç yaraşmır, qəşək qız. Mən xaltuşikəm, təsadüfən siz tərəfə gedirəm. Özdə yağlı bir klientim var. Yolun haqqını necə lazımdı ödüyüb, sən də nə verirsən, verərsən. Hoş gəlmişsən, ay bəymiş dayı. Əbin kimi sola? Necəsən, mənim bala? Nə var, nə yox? Sağ ol, ya Allah, ya. Gəl, gəl içəri. Ay, mən ne deyəmsən? Gəl içəri. Biz sənin dədənlə uzun illərin dostuyuq. Məmiş dayı, narahat olum, ey dədəm sağ salamatdır. Biraz xəstələnim, səni görmək istəyir. Şər deməsən, xeyir gəlməz. Hər halda biz işimizi möhkəm tutmalıyıq. Məmiş dayı, mən həyətdə gözləyərəm. Bu işıqlar ki var, tez-tez söndürürlər. Olursan kör kimi. Hətta bir-iki dəfə ayağım büdürüyüb ölünün qucağına yıxılmışam. Dirilərlə zarafat eləmək olar. Amma ölülərlə zarafat eləmək olmaz. Bilirəm ki, bu adamlarda böyük kiçiyə hörmət qalmıyor. Bir-iki dəfə istiyotda köbrəl atda buya. Süslüsü tepemden çıkıyor. Etibarlısı öz ahtafandı. Bu ziyaret kibari adamı düşmən kapısına aparar. Özü de iş başında sigaretini tutarır. Borca sigaret istiyorsan. Bir de görürsen ki dürttüler sigarete biri senden iyi. Özde köpüğü şalı. Öyle bir ellerin de hazır deyir. Sonra da deyirler ki mollanın kanında narkotik tapılır. Dədən yaxşı kişi. Mən sənin dədəmin xətrin o qədər istəyirəm ki indi istəmiyim. Üç cümə akşamını qoyub gedirəm sizə. Bir de ki bu kətlərdə mollalıq eləmək kaskacorluq eləməkdən də çətindir. Ya Allahın adı. Arvad, uşağa dimaşını götürsün. İşe bak, özümə sigaret su alırdım. Bir de bakıram xalam kızı. İndi de ki, avtobusa bilet tapmak müşkül məsələdir. Michael kardeş, yəqin etiraz eləməzsiniz xalam kızı bizlə bərabər rayona getsin, hə? Estağfurullah abi, ne problem olur ki? Hadi tanış olalım, Michael. Məryəm, Ziyadxan kızı. Əbədirdim bu ingilisdir. Ha, ingilisdir özdə xalisindən. Hə, sadəcə olaraq Michael türk dilini yaxşı bilir. Özü də müsəlmançılığı qəbul edib. Necə lazımdır? Hə, hə, 2 il Şəkidə o sül korpusun tərkibində həkim işləyib. İndi də biz tərəfə gedir. Bizdə işləyəcək. Bizə kömək eləmək istəyirlər.
Tez matri işte ya kakoysun radis ya beni anam doğup 8 yıl Rostov'dan Kamçat geçim bütün Rusya'nı karış karış gezmişim. Rayon stansında düşende cebimde 20 kapek bıla onu da verdim avtobusa pirşol sela. Maladiz cebinde 20 kapek ile kendi koydum. Oğlandaki raşota bakayım. Halal olsun o anayın sağ verdiği süt bana. Bayağıdan senin söhbətlerine kulak asıram. Ürəyim dağa dönür. Deyirəm kaş anan gülsün sağ olaydım. Senin bu şanlı şöhretli günümü görəydi ay bala. Xuduş bala deyirəm bayağıdan senin o söhbətlerine kulak asıram. Söhbətini yarımçıq qoyub gedib orada aynı oyunumu da sata bilmədim. E ne olacaktı? Oradan ikinci istekan. Ləpədən götür, tök civa, hərdən bir at ağzına məşğuliyyət elədi ana. Canın haqqı, böyünləri mağazadan iki dənə çörəyin isi almışam. Yoxsa o nə şeydi, geç onun pulunu almazdım səndən. Ay arvaz, kişi bayaqdan ağzında qızıl xırdalayır ki, axırıncı 20 qəpiyini avtobusa verib gəlib. Bənə yaxşı gəlib. Bəsli xala, bıratma bir iki stəkan ləpə verərsən. Pulu olanda özüm veririm. Xuduş bala, baxıram ki sənin sıfatında çox şey yazılıb. Amma mən durum sən öləsən, alnında pul sözü yazılmıyor. E geri gedə. Çox vətən vətən deyildin Xuduş. Bu da sənə vətən. Bu da bəsdə arvadın. Vətəndaş mövqeyi. Tübətən ada. Var yatmıyor bala. Xuduş. Əziniz saxla. Saxla Əziniz. Saxla məni həyəcanlanmaq olmaz Ziriş. Saxla dedim sana. Kənd yenə inkişafdan geri qalır. Həyəcanlanmaq Adirnəlin deməmiş dayı. Adirnəlin sənin dadana lazımdır. Saxla deyirəm sana. Abala. Dadanla bir batman çörək kəsmişik. İmkan ver mənzir başına sağ salamat dedim çatıb da. Al bunu. Bismillahirrahmanirrahim. Den uşaqları oradan bir çayın içəyə gətsinlər. Bəlkə ürəyimizin yanğısı kəsə. Ayşə, bir çayın içəyə gətir. İçək sonrasında baxarım. Hanımefendi, neden her şey bu kadar kızıyor? Bu ne danışır, ha? Kızmış kim edir? Saxla görün maşına. Meryem hanım, Michael müəllim. Sadəcə olaraq, niyə bu qədər əsəbisiniz demək istəyir? Evet, evet. Deyirəm axı, bu qədər də qanmazlıq edənə oxşamır. Amma baxma da, qız uşağına belə sözləyir. Bəli. Hanımefendi hala bekar mı? Doğru mu anladım? Bəli. Allah Allah, bu nasıl olur? Sizin kimi güzel bir hanım bunca zaman bekar kalsın. Siz nazar erkekler gözleri kapalı mı geziyorlar? Elə mi? Gerçekten mi öyle düşünürsün? Evet, itiraf ediyorum ki, siz benim hayatımda gördüğüm en güzel... En samimi kadınsız. Öyle mi? Buranı yine de Cəfərqulu işledi. Bəli. Ha, onun yaxşı. Kebabı olardı. Aydındır. Sənətkar, ne bir kilo kebab koydular. Deyirəm, onsuz da bize evde yemek veren olmayacak. Dayanmışkan bir kez söyle deyək. İtiraz eləmirsən ki. Neye itiraz eləyəcəyəm mənim balam? Quran ayəsi kimi söz danışırsan. Allah özü kömək olan ziyatxan kişi inşallah. Amin. Dədə, biraz göz molla məmşi getirirəm. Boğazında kaldı, su içmenin bala. Heyecanlandı. Məmiş dayı, özüm ayağının altına, özü istəyirəm, belki 100 gram getirsinler. Öyle böyle deyirəm, derman kimi geçmir. Estağfurullah. Senin dədən Ziyadxan ki ölən deyil. Ağa yerdə mənim avrım hayam gedəcək.
Sən tamahına təptəcəkdi, sən də olardın Molla Məmiş. Məmiş dayı, sən bizim axsaqqalmışsan. Kənddə elə bir adam tapılmaz ki, Molla Məmişin xətirini istəməsin. Zirişin Molla Məmiş olmasına hələ 100 il var. Olar, olar, olar. Amma deyinən ki, mineralini botolkasında gətirsin. Sənətkar. Abala, Cətər qulunun həmişə yaxşı tutovkası olardı. Tutovka mineralini butulkada. Məmiş dayı, sənə bir dənə də söz demək istəyirəm. Amma utanıram. Səninki utanmaqdan keçib. De gəlsin. Sən oxuduğun bu kitab mənlə bir 50 qram yoldaşdır elə. Elə yerə and verirsən ki, keçən yeri yoxdur. Söz. Bu başqa məsələ. Bir politikan olsun. Ay cavanlar, cavanlar. Qıraqdan baxan deyər ki, araq zad içirir. Cəmaatın dilindən qutarmaq olmaz. Bu cəmaat ki, var. Qarışqadan fil düzəldir, mənim balam. Bu xalqın söz söhbəti bizi yıxacaq, mən ölüm. Ay, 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 öldüm açıdan bu sağın bizi halda, qalı yarım çıxalı, ölürəm açıdan, ölürəm. Nuruş, ay Nuruş, ömrüm gülüm, acından öldün eləmi? Dur, bu toxtan yet, dizlərinə qövbət gəlsin. Gecə mağa lazım olacaqsın. Az. Məni sabahdan bəri acından öldürməyim istəyirsən? Məni bu quyuda diri-diri bastırıb dincələcəksən. Dövdə 15 dəqiqə qalıb. Bu vaxta qədər də kişi də ac qalarmı? Mən nağlarım, Anuş. Düz bir saatdır bu boyda kətdə bir kişi tapa bilmir ama toğun başını kəsə. Ay Nuruş. Sən gedər küçələrdə suyu soğurulmuş dərmanı dönür. Eləmi? Həb başına. Ona görə mi qədrimi bilirsən, hə? Ona görə mi sabahdan bəri məni burada acından öldürmək istəyirsən? Ay, mən sənin ölümünü istəsəydim, ha? Heç bir gecənin içində bu kartuşka quyusuna bu boxtana saray eləyərdi. Yaxşı, deyirəm kənddə ailə nə var, nə yox? Əmurur, bə heç demirsən bizim axırımız necə olacaq? Şükür Allaha, axırımıza nə olur ki? Bütün kət mənim qarım işməsindən danışırıq. Hamı da elə bilir ki, ha vaxtı sən burada yoxsan. Və bu qadını nə qoyacaq? Gəlsən, axırıncı dəfə ikimiz də eşəkli eləmişik. Eybi yox, ərin bir şey fikirləşib, çıxış yolu tapacaq. Bu gün də qonşumuz Zəhra. Mənə deyir ki, ağzını əyəyə. Ha vaxtı ərin də burada yoxdur. Və xeyr ola qarnın şişir. Nə demək istəyir o ərdən yanıq Zəhra? Demək istəyir ki, indi bizim hində başqa xoruz banlıyır? Yox! Mən daha bu qeydətsiz yer üzə bilmərəm. Səngərdən çıxmanın tam zamanıdır. Babam Babək yaxşı deyib. 40 il səngərdə gizli-gizli yaşamaqdansa, bir-iki gün azadlıqda yaşamaq daha yaxşıdır. Ay, sakit gələn var. Heç kim yoxdur. Amma hər kimdirsə, şpiyona oxşuyor. Dala, duray. Hər kimdir şpiyona nətər oxşuya bilər? Az. Başına dönüm, düz deyirsən. Sən deyirsənsə, deməli şpiyondur. Deməli, bizim sərhədi keçən olur. Hələ bir dala qudur, qoymara. Hayatım. Mən səninlə qürur duyuram. Gecə gələcəm. Əməliyyata hazır ol. Az. Həmişə hazıram. Stalingrad uyğunda qızğın döyüşlər gedir. Düşmən üstümüzə şey kimi gəlir. Gördüm, nemislər bizə güc gəlir. Keçdim pulemyotun ayxasına. Deməli, mən tı-tı-tı-tı-tı qıyıyam, onlar gəlir. Mən tı-tı-tı-tı qıyıyam, onlar gəlir.
Hamısa da, de görüm onun axırı necə oldu, axırı. Axırı yaxşı qutar. Elə o sənin bey qıyıydı. Salam, ay mı sadayı? Ay, əleyküm əsəlam, xubiş bala. Salam, əleyküm, xoş gəlmiş. Evə çata bildin mi? Dədəyi gördün? Yox, hələ evə çatmamışam. Səndən bir söz soruşum, ay mı sadayı? Sən ki müharibədə bu qədər düşmən qırmışsan. O qır haqırda bilmirsən nə qədər nemes öldürübsən. Hə, çox pay olur. Mən onu məsələn qıyıydım, yoxsa sayıydım. Pay axdı ondan. Ax, sən ki bu düşmən qabağını almışdın, qabağını saxlayırdın. Da o səngərdəki əskərlər vardı, onlar boş beşər orada dayanma kimi. Niyə çıxıb sən qırdıqlarını saymırdılar? Hə, çox pay olur. Sən mənlə məzəyəcək. Məmişdə, sən özün ağıllı oxumuş müdürük bir kişisən. Mən bu barədə çoxlu düşünsəm də, dəqiq bir nəticəyə gələ bilməmişəm. Amma bir neçə versiyam var. İnşallah, yaxşı işlər haqqımda fikirləşərsən. Mənim bala? Əlbəttə, Məmişdayım. Sənin adın mənası nədir? Bu adda adama rast gəlməmişəm, soruşam ki... Mənim bala? Bəli. Mənim rəhmətli babamın adı Məmiş idi. Bəli. Özü də bizim kəndim çox savadlı mollası idi. İndi onun adını da... Onun yolunu da mən davam elətdirirəm mənim bala. Mən bu barədə səninlə qətiyə razılaşa bilmərəm. Sənin babun adının mənası nədir? Bilmirsən, amma mən bilirəm. Məmiş sözünün iki mənası var. Birincisi Məmiş, Mamont. Mamont nədir? Mamont nəsli kəsilmiş heyvan adıdır. Haa, axmağın bir axma. Heyvan sən özünsən. Əsəbləşmə lazım deyil Məmiş dayı. Həqiqət nə qədər acı olsa, onu olduğu kimi qəbul etmək lazımdır. Bir də ki, adamın başının üstündə Allah var. Mamont o qədər də zərərli heyvan deyil. Aa, dedim ki, heyvan sən özünsən. Axmağın biri axmaq. Əsəbləşmək lazım deyil. Onun elədiyi qala çabaq. Əgər mən sənin rəhmətli dədənlə haqqı salamın olmasaydı, mən sənə yedirdərdim bu söhbəti. Konfet kimi. Hala kızı. Daha ne var ne yok. Kalam ne terdi. Atanız neyini? Bu acı haberi size demek istemezdim. Ha. Mecburen deyirəm ki. Halanız. Ha. Yani anam. 5 yıl qabaq rəhmətə gedir. Fayatunlana! Nətər xəbərmə olayım sən Allah? Dədəmin də vəziyyəti çox ağır. Kəndi ona baş çəkməyik. Nasıl yani? Dədəniz hasta mı ya? O zaman həmən sizə gediyoruz. Dədənizin sağlığı durumuyla bizzat kəndim ilgilənirim. Nə danışırsınız? Sizə əziyyət olarım. Estağfurullah Məryəm hanım. Hiç əziyyət mi olur? Sizin kimi güzel bir hanım efendi için dünyanın bir ucuna gitmek olur ya. Michael! Jackson, deyirəm səni xəstəxananın yanında düşürdüm, lazım olsa axtarı çatam. Şimşək, şimşək, mən qartalam, mən qartalam. Pajar, pajar. Bu kişi divarı daşı yağmur, masa dincəl biləcək. Hadisə yerinə gəl. Gəlirəm də, nə var onu? Tez ol, Priyom. Heç bilmirəm dədəmlə bu dünyada görüşəcəyi, yoxsa o dünyada. Məryəm hanım, rica edirəm, kəndinizi üzməyin. Aferin deyə hər şeyi peysələ verməyəcəyə.
Michael mənim, bir maşınla düş görün. Duman bəy, mən kötü bir iş mi yaptım? Hə, bundan da kötü iş olar. Gözümün qabağında xalam qızına girişirsən. Girişirsən nə demək? Yəni ona eşq elan edirsən. Duman bəy, siz beni burada öldürsəniz de, ben size bunu söyləməliyəm ki, sizin xalanız qızı benim kalbimi çaldı. Bu ne doğrusu? Çaldı nedir? Duman bəy, sizin güzel bir atalar sözünüz var. Gönül sevən gürçək olar. Olmaz aşkı, olmaz. Çünkü o benim göbek kestimdir, yani deliklimdir. Göbek kestim ne? Yani biz hele çocukken, təzə doğularkən bizim işimizi birbirimizə nişanlayıblar. Qandın! Mən başa düşə bilmirəm, biz başında gedirik ya arabada gedirik. Bunu getdi elə budur. Allahım, bu nasıl olur? Olur. Ayçi. Özdə bal kimi olur. Ayçi. Ay, sən adı da bilmən, sən adın nədir? Duman. Allah sənə bu adı qoyanı dədəsinə rəhmət versin. Sağ ol. Ay, ağıl ki səndə var ha. Sən ağlın çox dumanlı görsənir. Ay, nə salmışsan bu gedəni çənənin altına? Pulunu qabaqcadan almışsan, almışsan. Üstəlik məndən 3 manat. Alıbsan, almışsan. Ay, nə salmışsan bizim çöllərin üzünə? Mənim bu. Deyir, sür dəriyə. Sür də. Şimdi sizin bu halanız qızı göbək kəsdiniz deyil mi ya? Nə xalı oğlu, nə göbək kəsdim. Mənim göbək kəsdim var isə bu vaxta qədər niyə evdə qalırdım ilə ərək edərdim də. Bəlkəm deyilə deyəsən 5 uşağımız var. Mən hazır. Mən piyada geçsəydim, kəndimizə çoxdan çatmışdım. Deyəsən toxtanın dozası çox olur, millətin göz ayağının altını görmür. Sən də bu maşını bəyənmədin. O Mercedes'ten 5'im verseler, bu maşını değişmərəm. Meryem Hanım, ilk defa sizi gören kimi hiss elədim, ürəyim tup tup eləyir. Meryem Hanım, sizə yalvarıram. Mənim Safiş kimi yadlarını ayaqları altına atmayın. Yalvarırım sizi. Bu məni görəndə ürəyə tup tup eləyir. Ay, bəs onda niyə mən maşına minməliyik, 3 şirvan pulumu aldı? Meryem Hanım. Heyecandan valla boşum itirmiştim. Hiç bilmirəm necə oldu. Şimdi siz nişanlı değil misiniz? Ay, ay, ay. Allah'ım ben nasıl mutluyum. Ne? Meryem iki kişi ile? Sakla, piyada gideceğim. Sakla. Yaman. Gubernatorun özü diz çöktü qabamda. Dedi, yapraşı tübe xuduş, kızımın köllü səni tutub. Gəl onu al, şəhəri 50-50'ye işlədək. Amma vətənin yolunu unut. Sobada bax ha. Dedim, yox. Kızın da olardı 19-20 yaşı, molletka da. Birinci keçidən sonra kızma qayıtdı ki, xuduş. Son 30 ildə Qafqazdan səni kimi qaryaçı krov kişi nə gəlib, nə də mən rast gəlmişəm. Dedi, atam, anam sənə qurban. Gəl, qal, məni xoşbəxt elə, mamurat ver. Dedim, qızıl da olsa bülbülə, zindandı qafəs. Bu minə ponili də, dədənin narod xaraşo, vətən xaraşo. Yapayı hal geçtim sağ ol. Hadi gel, hadi gelin ben yemeklerim. Ben götürelim, ben götürelim. Şimdi siz bunu götürün. Tamam. Hadi gidelim. Gidelim. Yaşı yok. Goodbye. Meryem Hanım. Zehirim var, çor Meryem Hanım. Michael Merlin. Benim dolandırdı yalancı birisiyle konuşacak sözüm yok. Hadi, hadi gidelim. Bye bye. Duman. Neujeli sen razı olacaksan ki? Milletin kızı yadilli git. Hep böyle küçülüyorlar. Ay dede. Tövbe koyma ara gidersen ay dede. Bömeri kime tapşırırsan. Korkulu bir şey yoktu kızım. Yəqin cünlü sarbat korkup diye size haber gönderim. Bir balaca özümü pis eləyirdim. O da keçib gedər.
Bu cavan oğlan kimdir belə kızım? He, bu Michael'dır. Amerika'dan gəlib, dedi Amerika'dan. Bizim rayonda həkim işləyəcək. Yolda bir yerdə gəlmiş. Sən xəstə olduğunu biləndə öz istədi səni yoxlasın. Dedəcim, əlinizi öpə bilir miyim? Michael. Deyirsən bu İngilisdir. Hə. Vicdanım yol vermədi belə ağır gündə sizi tək qoyun. Qanacağına bərəkallah. Bəs bu iplə məni hardan tapsan? Heç özüm də bilmirəm bu kimdir, bizdən nə istəyir. Siz şofer tayfası niyə bu qədər həyatsız sırtıq olursunuz? Xala qızı. Abala, elə demə. Qonaq Allah qonağıdır. Allaha da qurban olum, qonağına da. A Məryəm, yoldan gəlibsiz. Gedək surfa açım, Allah verəndən yiyin, için, sonra danışarıq. Dur, get qızım, get. Mən şimdi gəliyorum. Dedeciğim, yüreğinizden şikayetiniz olur mu ya? Rəhmətli, arvadın sağlığında rəhmdən heç şikayetim olmuyor. Amma 7-8 il bundan qabaq, qaracərimdə böyük bir problem vardı. Bu problemi də bizim bir doktor Talif var, o yaratmışdı. Tamam. Zalimin oğlu az qala məni o dünyalıq eləmişdi. Tutuquşu kimi bir söz əzbəriyib. 100 gram araq, bir baş sarımsaq. Nasıl yani? Sarvat döy, 8 lit. Rostov'dan Kamçat geçmiş yazmış Çalaveka. Ah kuduş. Ah 8 yılı bize kim kaytaracak ay kardeş? Valla kaytaracaklar, kaytaracaklar. Sonra dedi ki, futboldan danışırdım elə mi? Yok ya, dedim ki, gubernator düşmüş sen dizine. Sağ ol, gubernator mənim dizime düşmüştü. Ben özü danışmadım mı ya? He, ben de. Dedi ki, umalaya tibi, huduş. Moj devşka lubi tibi. Tıponil değil mi ne? Kurban olalım sana. Gör ne sildi görüşmür. Ha, bir tane sağlık diler, daha kurban olurum sana. Bir tane yakşı sağlık diler. Bir kızıl da olsa bülbüle, zindandı kefes. Güzel. Tıponil değil mi ne? Ha. Məndəsi Raşoda bax, ha! Bəh! Bəh, mən kimi görürüm, ha! Ay, sənə qurban olum, ay doktor, gəl! Kimdir? Ay doktor, gəl! Talib doktordur, ha! Talib doktor, ay gəl! Salam, Talib doktor! Mənəm, ey xuduşam, xuduş! Gel doktor. Ay sen koş görüşü. Doktor. Gel abi doktor. Gel abi sen. Gel koca alıp sen. Gel abi doktor. Gel abi doktor. Diyesen ben yakşı vaxtında gelip çıkmışım. Ha. Gel sen. Gözünde vaxtı görüşmürüz. Kuduştun ha. Neçe gündür dağda heyvanların yanındayım. Kızdırma, heyvanlara göz verip ışık vermir. Öyle eve geldiğimin dedim. Arvat kapıdan içeri bırakmadı ki. Ziyad Hanım vaziyeti yakşı döver. Haa yakşı dövdü. İndi Allah'a şükür yakşıdır. İndi hakim de gelip baksın görək ne var ne yok. Özü de deyirlər çok sabahta hakim okşuyor. Başka hakim getirirsiniz. Mənim monopoliyama? Belə denən. Deməli siz də məni bəyənmirsiniz. Həmişə yarayırdım, indi yaramıram, elə mi? Bu da mənim sağlamdır. Mənim başımın üstündə başqa həkim gətirmək. Mən bunu heç atama da bağışlamam. Ay doktor, ay kurban ay, sana, ay doktor. Ay şey Allah eləməsin, biz sənə qarşı hörmətsiz deyilir, ay doktor. Ay kurbanım, nə həkim, kim həkim çağırır? Həkim çağıran atası da mənə. Posta yoldan keçən qonaqdır. Girifdi, kişi ilə tanış olsun. Əşi, götür.
Dinan sen öl. Böyle sen öl. Dinan bakın, siz böyle eşek yiyemezsiniz. Ay kız, şehir ola. Yaman çeker mi sana? İhtiyatlı ol. Neden az? Küçede pıça pıç gezir. Ne demek istirsen az? Küçenin danışmağa ayrı sözü söhbəti yoxdur mu? Ne bileyim valla. Her halde ersiz kadının... Kimdir az ersiz kadın? Benim ərmənə gəlir. Maşallah spa kimidir. Yox ey. Yani xeyli vaxtı Nuruş qarda yoxdu burada. Bas saxla. Yoxsa Nuruşun yoxluğun dərdini səndə çəkirsən ha? Bura bax az. Ağlınız özünüzə getməsin. Bizim hində özgə xoruz banlamaz. Belə banlayacaqsa, hələ öz xoruzumuz banlayacaq. Bir də az bəlkə elə Nuruş arada bir-iki dəfə gecə gəlib gedib yanıma. İndi mən küçəyə hesabat verməliyəm. Hay! Dedəciyim, dərindən nəfəs alın. Şimdi ben diyen zaman bırakarsın. Bırakın. Güzel, güzel. Michael. Evet dedeciğim. Başıma dönüm. Sen bizim dili ağırdan bilirsen güler. Dedeciğim, ben daha çocukken Türk fatihleri hakkında çok okudum. Ben Türk tarihini, Türk kültürünü çok seviyorum. Ondan dolayı bu dili, bu tarihi öğrenmek kendime borç bildim ya. Michael, sen hem de Müslümansın. Başına dönüm. Evet, ben Müslümanım. Namaz kılıyorum, oruç tutuyorum. Mən bədbəxt, bu qoca vaxtımda kəndə molla məmişin dalıncan adam göndərmişəm ki, gəlib mə kəlmə-i şəhadətimi öyrətsin. Nasıl yani? Dedəciyim, şimdiyə qədər siz kəlmə-i şəhadətinizi bilmiyormusunuz? Ben sizə həmən öyrətəlim. Sən kəlmə-i şəhadətini də bilirsən. Kəlmə-i şəhadəti bilməyə müsəlman mı olur? Bizim molla məmiş deyir ki, evet. Müsəlman olmaq üçün sami qılavı sünnət. Allah Allah. Kalbinizdə sorunlar var. Bugün ciddi durum olmasa, tədavisi zamanında başlamasa çox ciddi sorunlar ola bilir. Sinir sisteminizə iyi deyil. Şöyle söyleyelim, depresyondasınız. Yani ne ay başımda? Yani sizin sorunlarınızın esas cevabı yalnızlık. Allah Teala'nın da garibe işleri var. Ay Allah. Cülsümü aparırdınsa bir 10-15 yıl bundan qabaq aparaydın. Ben de öz işimi bileydim da gedib bir başkasını getireydim. Yok eğer saxlamışdınsa heç olmasa 5-6 yıl ömür vereydim. Şimdi bu yaşlı vaxtımda bilmirəm ne edeyim. Ölü yoksa qalıb. Anamdan sonra 3-4 il tək qalanmadım. Depresiya düşdüm. Bə mənim canım can deyil, ay dədə. Mən bəxti qara elə anadan olandan depresiyadır. Gör heç mənim səsim çıxır, çıxır. Bana elə gəlir ki, dedəciyim, mən bütün soruların cavabını biliyorum. Komşumuz Gülnisə teyzə evli mi? Bekar mı? Onun da əri 10 il bundan qabaq rəhmətə gedib. Bir qızı var, Bakıda yaşayır. Elə Gülnisə də mənim kimi öz damının altında təh yaşayır. Allah onun atasına rəhmət eləsin. O olmasa mən çoxdan ölmüşdüm bala. Bəs nədən siz bir damın altında yaşamıyorsunuz? Sizin bir filmdə söyləndiyi kimi. Sən dul, o dul. Sizin helalinizlə Məryəm hanım kabul etsə biz də yakında nişan yapacağız. Michael, Michael. Oy, elə biləş neçə gündür yatağda lal dinməz yatan bu kişi dörü. Day denə sənin dərdin elə bu uşaqlarmış da. Mən delə yaxşı livamısına xəbər eləmişəm. Hələ Faxoş da, Nuruş da gəlib həyətdə süfrənin başındadılar. Deyim gəlsinlərmi? De gəlsinlər. Onlara deyilə sözüm var. Yaxşı. Elə sağa da. Həkim, ay həkim. Bəli. Mənim bu həyatımın mənası çox əzilməyib ki.
Siz heyecanlanmayın. Molla Məmmiş sağ salamatdır. Narahat olmayın. Özünü çok yaxşı hissediyorsun. Onun ayağı iki yerden kırılıp, el parmağı üç yerden sınıp. Molla Məmmişi yok. Mən maşımı soruşuram. Çok əzilməyib ki. Ona bir şey olsa, mən bir gün də yaşamaram. Raşotunuzu götürün. Şükür özünüz sağ-salamatsız. Adam da maşına görə ölürəm deyər. Uşaqlarınız sağ olsun, özünüz sağ olun. Amin, amin. Allah səni də saxlasın, uşaqlarımız. Amma maşımı salamatsız. Ay yandı, ay ana yandım, bu ne beladı mən düşüm. Məmmiş dayı, deyəsən o tərəflərdə möhkəm istidir, ha? Ziyad xan kişiyə oğlun olum deyən bana. Ay, Ziriş, sənin boşluğunu verən bana. Onun qışları qırılıydı. Yox, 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 onun dili... Dili quruyaydı ilahidən. Məmmiş dayı, sən çox oxumuş adamsan, yaxşı bilərsən. O cənnətə gedən yol iki dağın arasından keçir, ha? Ax, ax, naxələf övlad. Heç fikirləşmir ki, can üstə dədə qoyub gəlim. Ax. Deyirsən bu dünyada da olmasa o dünyada görüşəcük, ha? Bu gedişlə çətir. Ziyad xan kişi kimi haval adamın yanına sənin kimi fırıldaqçını buraxmazlar. Ziyad xan kişi cənnəti qoyub sənin kimi alçağın yanına gəlməz. O dünyada dədənlə görüşməkdən əlini üz. Neyiz, sizə əsəbəşmək olmaz. Elədi, deyirsən heç cürə mümkün yoxdur. Neynə, həkim, onda biz getməliyik. Yox, yox, dedim, olmaz sizə tərpənmək. Bir də ki, sən xoş vəziyyətdə qəza törətdiyiniz üçün sabah polis gəlib izahat alacaq. Həkim, ay, polis nədir? Nə danışırsınız? Bolla ilə polisin də alışverişi ola bilər axı. Bir də ki, sərxoş deyəndə siz kimi nəzərdə tutursunuz, hə? Heyf, heyf zənnim məni anladıb. Həkim, sağ mənə canım qurban. Dədəm canı üstü olmaz idi. İçin balası idi, səni burada qoyub geçsəydim. Rahim polisləri yox idi. Daxili qoşunların əskərləri də məni buradan çıxaramazdı. Dədəmin son arzusunu yerinə yetirməkdən ötürü molla mənimşi ona çatdırmalıyam. Dedim, axı olmaz. Neyinirsiniz? Axı, ixtiyarım çatmır. Bir də ki, polis gələr, izahatınızı verərsiniz. Baş həkim məsləhət görsə, buraxacaq. İndi isə icazə verin, eynənizi vurun. Sən nə versən? Nə vursun? Qəbulundu. Maşallah. Gözümə yaxşı görünürsən. Dediklərimi də yəqin eləyirsən. Burnuna sarımsağı gəlmir. Aç, nə demsən, onu deləmişəm. 100 qram araq, bir başda sarımsaq. İnkişaf göz qabağındadır. İndi gözünü yaxşı hiss eləyirsən, onda dərmanın dozasını bir az da artır. 200 qram araq, İki baş sarımsaq. Amma dediyim kimi, səhər o başdan mütləq az qarlı olmalıdır. Ha kişi, sən nə danışırsan? Heç türkü tayadan düşməmiş, adam da sarımsaqla araq içər. Valla sənin bu əndirəbadi malicələrin kəndin axırına çıxacaq. Sən arvatsan, belə şeylər bilməzsən. Mən demirəm ki, al qaçdı qırasın. Hərdən bir xəstələnəndə, köln istəyəndə, dərman kimi olar. Valla, daha mənim sağa sözüm yoxdur. Efendim, siz nə doktorusuz? Canım sənə desin, hər nüzlü istəsən. Bu kətdə iki ayaqlı, dörd ayaqlı məhlukatın hamısı mənim potensial xəstələrimdir. Plus, qan alıram. Plus, eləyirəm. 30 ildən çoxdur ki, mən bu kəndin dəlləhliyini eləyirəm. Ziyad xanın da uşaqlarla dəlləhliyini özüm eləmişəm.
Can Nuruş əlimdən çıxıb necə qaçmışdısa, üç gün, üç gecə bütün kənd olaq dadına tapa bilmədi. Axırda azlığa dözə bilməyib, özü çıxdı ortalığa. Michael, Tarif doktor baytarlıq texnikum qutarsa da, elə dediyi kimi də var. Hə, pisdən, yaxşıdan, kəndimizin bütün işinə yarayır. Efendim, siz hayvan həkimi ola ola nasıl insanları iyiləşdirirsiniz? Allah Allah. Dilsiz ağızsız heyvanları sağaldandan sonra dil ağız olan insanı sağaltmağa nə var? Elə bu yaxında. Günlüsü arvadın inəyi xəstələnmişdi. Yalan demirəm ki, Günlüsü bacı. Elədi, elədi. Demək ki, inəyin qarnı ağrıyır. Köpü var. Baxdım ki, həqiqətən köpü var. Üç qabırqasını sayıb, dördüncü qabırqanın arasında şişi soxdum. Köpü çıxdı. Elədi mi, Günlüsü bacı? Elədi, elədi. İndi inəkdən... Qoyundan fərqli olaraq ziyatxan kişi bilir ki, dərdin nədir, harası ağrıyır. Xəstə də dərdini biləndən sonra ona çar eləməyə nə var? Ay canım, aşıq kimi özü az sərflə. Uşaqlar yoldan gəliblər, yoruluflar. Yox, Günlüsə başı, elə deyil. Sonra deməsinlər ki, kənddəkilər qalıb qandırmırlar. Bunun yaşı qədər mənim stajım var. Mənim monopoliyama girdiyi bəs deyil. Hələ uşaq-uşaq məni sorğu-sual da çəkir. Mənim sənətimi şübhə altına almaq. Ay doktor, ay doktor. Michael bizim kəndə birinci dəfədir gəlib. Bizim millətdən deyil, başqa millətdən, ingilisdir. Rəhmətliyin oğul bunu bayaqdan dedi, ha? Ay, səni xoş gəlibsən. Xoş gəlibsən, səfa gətiribsən. Bəs biz bayaqdan bununla hansı dildə danışırdıq? Mən onların dilində danışırdım, yoxsa... Yox, həşi, Talib doktor. Sən bayaqdan onların dilində danışırsan. Tərtəmiz ingiliscə. Michael, bizim dili öz ana dilindən yaxşı bilir, hə? Öz də əsr müsəlmandır. Maladəs. Maladəs. Sən kül verə... Max. Thank you. Əgər sənə lazımdırsa, dayın qumluğunda hazırdır. Anlamadım. Nə diş bilsin, nə dodaq. Salam aleyküm. Hoş gəlmisiniz, səfa gətirmisiniz. Yaxşı ki, evimizin yolunu azmamısınız. Maşallah, tüh tüh. Yekə kişi olmuşsunuz, hə? Şükür ki, sən də yaxşısan. Yuxumu elə qarışdırmışdım ki, sən də evdə tək qalırsan da, dedim iraq-iraq, birdən bir şey olar, kətdə bir abur olarıq. Məni qorxursuz da, qorxursuz ki, tək qalaram evin altında, ölərəm siz də bir abur olarsınız, hə? Ay, bir xoş gündə, bir şad gündə gələ bilməzsiniz. Gərək elə yıxılam, öləm, sonra gələsiniz, elədir. Heç olmasa, bu ananızın doğum günü, ölüm günü, qara bayramında gələydiniz, ha? Dədə, mən Rəsiyyada sərif çinəkməkdə pul da qazanmamışam, bütün fikrim sərif hastalıqda qalıb. Nəysə, ta sizə mən nə deyim? Yenə şeytanın qıçın sındırıb gəlmişsiniz. Çox sağ olun. Bəs Zirişan nəsə gözümə dəymir. Ziriş? Qardaşınızdır da, bala. Hə. Arvat rəhmətə gedəndən sonra dedim ki, mən də ölərəm. Amma Allah Taala gördüyünüz kimi məni öldürmədi. Mənim üçün bu yaşında paltar yumaq, çörək pişirmək, başa düşürsünüz, Güllüsə arvat... Düzdür, qonşu kimi bana həmişə həyan olubdu. Amma valla çətindir. Dədə, sabah gedib sana bir yaxşı paltar yuyan maşın alaram. Bax, özü yiyor, ütülüyor, qurudur. Beş arvadın işini görür. Sən nə soruşan oldu ki, bana paltar yuyan maşın alın? Nə soruşdum? Sən bu dünyaya eşşək gəlmirsən. Eşşək də gedə sana bax.
Əgər paltaryan maşın lazım olsa gedib özüm alaram da, mənim pulma nə olubdur? Hə, mənə paltaryan maşın yox, ey. Sözün əsl mənim, mənə arvat lazımdır. Nə? Kimdən? Buraya danışır. Maladəs, yaxı! Bax, malicə buna deyənlər. Əgər evlənmə fikrin qət edirsə, onda arağına sarımsağa xarq sənə belə ki, dizində taqət olsun. Nəysə, sihir xoşunuz gəlsin, sihir xoşunuz gəlməsin. Bu neçə ildir düzdür, Gülnüs arvat bana hayan olub, kömək eləyibdir. Elə bu, Michael'ın, Michael'ın dediyi kimi. Bizim hərəmizin bir dam altında yaşamağımızdansa, elə ikimizin də bir dam altında yaşamaq, həm Allaha xoş gedər, həm də bir-birimizə hayan olarıq. Nə deyirsən, ay Gülnüs abacı, razısan bir damın altında yaşamağa? Heç bilmirəm nə deyim, qonum qonşu nə deyər? Amma dayı sən deyəndən sonra... Deyirəm, bu ilana zəhər verən kərtənkəl olmasa bu ilanla yola getməyə nə var ki? Mən anamdan sonra dədəmin ayrı gül qoxlamağına razı ola bilmərəm. Ay dədə, qurban olun. Sən nə danışırsan, evlənmək nədir? Özü qiniyə tək hesab edirsən. Bəs biz kimi qurban... Sən danışma, sən 10 ildən bir evə gəlirsən. Sən nə sırtıq adammışsan, ə? Gülünsə xala... Üzr istəyirəm, sənin o rəhmətli yərin neçə ildir rəhmətə gedir? O rəhmətli 10 ildir ki, haqq dünyasına qovuşub. Mən üzr istəyirəm, 10 ildir haqq dünyasına qovuşubdursa, indiyə kimi nə yaxşı ərə getmirdin? Gözləyirdin ki, anam rəhmətə getsin, atama ərə gələsən? Başından yekə qələt eləyirsən, ha? Arkə bax, ha? Mən hər şalvar giyinəni kişi hesab eləsəydim, ildə 10 dəfə ərə gedərdim. Elə bilirsən, bu zəmanədə kişi tapmaq asandır. Şöfəliyyət və asqarbiyyət neyin ucuna? Efendim, bir dakika, ayıb ya. Burada rahatsız olacaq bir durum yox ki. Hepinizin kendi evi, kendi hayatları var. İki ihtiyarda kendi hayatlarını, kendi bildikləri kimi yaşamaq istəyirlər. Çox güzel, bırakın da yaşasınlar. Mən bilmirəm, bu kərtənkələ bizə nə verib ala bilmir? Rugliyovçik. İcazə ver, öz ailə, yəni kəndi söhbətlərimizi özümüz, yəni kəndimiz həll edək. Tümine Ponil'da ya avtoritet. Kəndim, kəndim. Dədən balası. Bir dəqiqə kiriyinə. Səsküyə nə ehtiyac var, bütün kənd bilir ki, Ziyadxan kişi ilə, Gülünsə bacı, bir ailəli kimi yaşayırlar. Biş düşləri bir, əkin biçinləri bir. Bu zat bir. Bir yatmaqları başqadır, nə çəkcə baxsa mənə. Bu toşlu informasiyadır. Bütün kənd bilir ki, mən 3-4 mənbədən təsdiqlənməmiş məmulatı dilimə dalmaram. Məmulatı yox, məlumatı. Əlqərəz, bugünə qədər qonşu kimi yaşayıblar, bugündən ərvat kimi yaşayırlar. Burada nə problem var, 5 saatdir həll edə bilmirsiniz. Ziyadxan kişi, dədən balası, qulaq olsun. Mənim də obyektim var da. Onların sayı birisi azalar. Bilirsən, qadan alım. Yaş öz sözüm deyir. Bütün kəndi nəzarətim altında saxlaya bilmirəm, bilmirəm, bilmirəm. Hamı pambıqla od kimi dolanır. Vicdanım haqqı. Belə çatdıra bilmirəm, Ver əlimi. Allah mübarək eləsin. Sağ ol. Gülünüzə bacım. Oyun uşaqlı olasınız. Artıq çıxışlara heç ehtiyac yoxdur. Biz bir söz demirik. Ay dədə, vallah kənddə kəsək də bir habur olarıq. Ki, heç rəvadı mı sənin evdə gözəl göysək qızım? Qalıb qarıya, sən gedib onun üstünə analıq gətirəsən. Sonra da o analıq da sənin bu qızının ayaqlarından sallaya təndirə, Fatma kimi. Sonra sən o dünyada anamıza nə cavab verəsən? Sən mənim qızımdan narahat olma. Allah qoysa sabah Məryəmlə Mikailin nişanıdır. İnşallah sabah toy-toya qarışacaq. Ki, sən nə danışırsan? Elə şey olar, bugün tanıdığın adama sabah qız verəsən, ondan isə Məryəm evdə qalacaq. Sən danışmayı, danışma. Gedib Rusiyada özü bizim həyətimizdəki çilli toğun vidinə salmısan. Əlbəttə sən kimi qardaşın basılı evdə qalacaq. Mənim işlərimə qəti olaraq heç kim qarışmasın, qarışmasın. Evdə qalmaq fikrimdə yoxdur, yoxdur. Sağ ola, Məryəm.
Mən bu dünyada çox üzlər görmüşəm. Mikail elə əsl mən deyən oğlandı. Həm ağıllıdır, həm də ki əsl müsəlman. Aqsaqqal, məsləhə kimi çıxmasın, bu bir talə söhbətidir. Belə yerdə tələsmək lazım deyil. Hə? Bəlkə elə bu məclisdə sizin kürəkəniniz olmağa daha layiq papaq altında elə maraqlı oğlanlar var ki, sadəcə özünü göstərməyə şans tapa bilmir. Duman. Bəli. Sən elə o üç şirvanın hansı cibində olduğunu tapanmamısan? Valla tapanmamışam. Üstəlik maşın açarlarını da itirmişəm, qalıb düz ortasında. İnşallah özümü itirərsəm. Xala qız. Vay elə gəlir ki, ta bu söhbətləri saqqız kimi uzatmağın mənası yoxdur. Sabah elə bizim həyətdə gözəl bir üstü açarıq. Həm mənlə Gülnisa arvadın evlənməyin rəsmiləşdirərik. Həm də Məryəmlə Michael'ın nişanını qeyd eləyərik. Kim bu xoş hadisəni bizlə qalıb qeyd eləmək istəyirsə, çox gözəl. Buyursun, qalsın. Yox, əgər kim narazıdırsa, getmək istəyirsə... Qoş, sən belə elə, bu uşaqları apar yer və yer elə. İnşallah, sabah işimiz çox olacaq. Sabah işimiz həm çox olacaq, həm də çox xoş olacaq. Gəlirəm otağına, oyadım səni, ay nurur. Oyadam səni. Nə gözəl xəyər giləyib yaratan səni. Ay yetər yaratan səni. Götürür mən qaçmışam aradan səni. Ay nurur, aradan səni. Gecədən keçdi dilim, tükəndi səbrim dilim. Gecədən keçdi dilim, tükəndi səbrim. Nedin, gəl yaxın, yaxın, ay yetəyər, gəl yaxın, yaxın, ay nur, gözünə bəsin. Ay yeter. Ama yaman okuduk ha. Okuduk da sözdür. Lap cəh cəh vurdu. Deyil olan bu mahlı azaldı olsaydı daha ləzzətli olardı. Elə demə. Ay, gizliyində olan şey daha maraqlı olur. Ay, dədən Ziyad xan kişi azadlıqdadır. Azadlıqdadır. Nə olsun? Nə olsun? Vəziyyəti pisdir. Vəziyyəti pisdir. Estarvat deyir, qalıb. Doktor gəlib baxdı kişiyə. Deyə buzu açıran kişiyə bu saat. Bir litr araqlı yarım kilo sarımsaqdı versən düzələsi dövlü. Üç sözlə atları yəri. Az bəs bunu mənə. Mahnını oxumamışdan qabaq niyə demirdin? İndi mən neyiniyim ha? Neyiniyim mən? Yox, mən daha buna dözə bilmirəm. Babalarım demişkən. Ay nur, sənin fikrin babalardan gelməsi. Ata, müharibədən qayıtdın? Qayıtdım oğul, qayıtdım. Sən necə də böyümüşsən, ay qeyrətdinim mənim. Ata, nəsə ürəkmi dalmışdı ki, böyük üçün xaldeyfin qapısı açılacaq və sən oradan çıxacaqsan. Hə oğul, bilsən ki, bu qapı insanı haralara aparmır. Bəs sənin tüfəncin hanı, yoxsa sən kəndə qoyub gəlmişsən? Yox, bala,
Sənin dədən səngərdə silah qoyan kişilərdən döyülü. Odur bax, gətirmişəm. Ana, demək sən hər gün müharibə gedib qaydırdın? Müharibənin üzü qara olsun. Olsun. Eyvi yox. Təki vətən sağ olsun. Mən sizinlə qürur duyuram. Dudağımda gözüm kaldı, dudağımda gözüm kaldı. Dinlesene, sen danıştın sevgi bol, gülüşünle talihime ışık saldın. Uzakta doğduk birbirinden. Haberimiz olmadı. Birbirimiz için doğduğumuzda. Uzakta yaşadık. Düşünmeden, bilmeden. Ne varsa hemşehrin görüşeceğimizden. Uzanan yollar, birbirini aparan yollar doğuşturdu bizi. Ayrı ayrı vatanımız vardı bizim. Sevgi adlı bir vatanda doğuşturdu bizi bu yollar.
Allah bu İngiliz gedəsini dinə imana gətirsin. Ziyadxan kişini həm ölümdən qaytardı, açı həm də evlənməyə razı saldı. Ay, nə deyirsin, İblis bəydəndir, eşitmə. Dədən balası, deyirəm Allah bu İngiliz gedəsini dinə imana gətirsin. Yani deyirsən, o dinə imana gəlir, sizlərə oxşasın. Hı, bu da bizim aqsaqqal. Xoşbəxt eləsin. Yar-yanlarda olasın. Sağ ol. Qoşa qarıyasın. Nə bilim, belə qalxda var olasın bacı. Az. Hə, tamam yardımdan çıxmışdı. Bu gün Nuruşla sənin evlənməyin 10 ili tamam deyil. Əfəndim, bunu muhakkak kurtulmalıyız. Evlənə belə pərəzən günə çıxmışam. Hələ bir gübrə edib ki, sürəcək. Xeyrəm qardaş. Azadlıq nə gözəl şeymiş. Düz. 9 ilimi içirdim. Sən 9 ili boş yerə itirməmisən ki, sən onu vətənin azadlığı yolunda mübarizəyə həsr eləmişsən. Çəkin, vətən sağ olsun. Gəlib aydınlaşdırsa ki, mən də səninlə birlikdə piyansikəlik eləmişik, qəsat öyrətmişik. Onda bütün məmləkətdə gərək rüsvayı çıxan olanı. Ay Məmiş dayı, qarabı adamı da qoymursan insan kimi yazsın. Deyər ki, bizi yıxıb yerə zor ağzımıza araq tökürlər. Anamın Qorax qırayının adlı sanlı din xadimi Molla Məmişə belə hörmətsizliyi Avropa Şurası özü bizə bağışlamaz. Nə axma-axma danışırsan. Avropa Şurası sənin dədəni diriltməyəcək. Motosikleti iştiraflığa salanda 3 gün əmər onu çıxardı bilmirəm. İndi deyirsən ki, ya, bir həftə burada qalıb izahat verək. Yaxşı, nə qayraq, nə tər çıxaranam. Nə belə? İndi Məmiş dayı, sənə göstərək necə aradan çıxmaq lazımdır. Getir. Gəlin, oturaq. Görəsən indi dədəm evdə neynir? Mən sənə dedim ki, mənim ayağım sınır. Məmiş dayı, sən belə şeyləri çox görmüşsən. Görəsən dədəm indi ölüb yoxsa salamatdır? Mən ki sənin dədəni tanıyıram. O ölüm deyil. Düş məni dəyik. Düş. Yaxşı. Düş məni dəyik. Yaxşı.
Gel kes görün. Düşmanı değişti. Kes görün. Ay sen. Aa, düşman. Yavaş. Ha. Ha, amma, adam balası kimidir. Siviş kimi yok. Bak! Valla, başımı itirmişim. Çoxdandır bizim evdə belə şadiyanalıq olmamışdı. Evet. O uşaqlar hamısı sərçə öz yuvasını tərk elədiyi kimi böyüyəndən sonra atağına ocağına atıb gedirlər. Qalbi. Elə bil heç bu evdə, bu həyatda böyüməyiblər. Amma bir fikirləşmirlər ki, axı bu evdə, bu həyatda onların yaxşı günləri olub. Düzdür, bəlkə də pul, şəhər, ailə onları ata-analarını unutmağa məcbur eləyir. Amma nətər ola bilər axı insan öz yurduna, öz ata-ocağına qayıtmasın. Nəysə, bax bu gündə elə bir xoşbəxt günlərdən biridir. Yığışmışıq bura. İki mühüm, gözəl bir hadisəni qeyd edir. Deyəsən düz vaxtında gəlmişik. Anna da bu. Deyəsən müasir yas məclisidir. Aman ayağım. Ziyad xan, sən ölməmişsən, dirisən. Mən ölməmişəm. Baba siz deyəsən elə yarım cansız. Siriş, mən sənə dedim də dədən ölən deyil. Sən mənə tanış gəlirsən. Mən səni. Mən də səni. Qardaş gör. Brat. Moy brat. Qardaş. Fəxur. Qudur. Siniş. Nurun. Yaxş. Harada kaldık? Birincisi oydu ki. Mesaj dolu. Ayıp ki kişiler koy kişi sözündüsün. Birincisi oydu ki, kimin ne düşünmeyinden, ne fikirleşmeyinden asıl olmayarak, ben ömrümün kalan hissesini Güllüsə'yle bir damın altında yaşamaya karar vermişim. Güllüsə həmişə bir qonşu kimi bana hayan olmakla yanaşı, bana həm bacı, həm ana olub. Evet. Həm oğul olub, həm qız olub. Evet. Valla. Məni bəlkə də cavanlar düzgün başa düşməz. Amma mənim yaşıtlarım başa düşərlər ki, bu yaşda çox çətindir tək qalmaq. Elə deyim, ay qonşu, məni yaman körəfdir. Daha bir xoş hadisəni sizə çatdırmaq istəyirəm. Buyur Ziyadxan ki. Bu gün mənim qızım Məryəmlə Mikailin nişan günü. Allah mübarək eləsin. Təşəkkür edərəm, təşəkkür edərəm. Sağ olun. Çoxları fikirləşə bilər ki, nəyə görə Ziyadxan kişi öz qızını başqa bir millətin nümayəndəsinə verir? Əvvəla əslini Kərəmlə ayıran qara keşiş olmaq istəyir. Evet. İkincisi, Mikail çox ağıllı, çox mərfətli bir oğlandır. Bizim dili öz ana dili kimi bilir. Evet. Üçüncüsü, bu İngiliz balası İslam dinini qəbul edir. Aferin, aferin. Az qılır, oruç tutur. Bəs görəsən, bax, bunu yoxlamaq lazımdır. Efendilər, bugün daha bir mutlu günü kutlayalım. Benim kayıncam Nuruş Bey'le Yeter Hanım'ın evliliğinin 10 illiyimi. Kadehleri olan şerefinize kaldırmayı rica ederim. Dilerim 50-100 illik evliliğinizi kutlayalım. Çox sağ ol, amma mən qəti etirazımı bildirirəm. Bax, bununla mənim bir günüm 3 günə bərabər olub. Ona görə də o evliliyin 10 illiyini, mən isə 30 illiyini qeyd edirəm. Düz deyirsən. Bax, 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 bu da mənim ona olan yaxşılığım. Mən olmasaydım, bu saat düşmən tankları sənin sinənin üstündə parad keçirirdilər. Oradan bir milli musiqi verin. Pulu çatayaq. Mənə ponili də. Thank you.
atəşkəs vaxtı bu nə söz söhbət ki çıxmışdı, güya sən müharibədəsən, nə bilim partizanlıq eləyirsən. Nə qədər ki torpaqlarımızın bir qarşı belə düşmən tapdağındadır. Qeyrətli oğullar üçün müharibə hələ bitməyib. Hə, dədəm balası, görəsən bu xalqın sənin kimi qeyrətli olanları hardaydı? Bu qədər torpaqlar işğal olunur. Gemileri var değil. Ben geliyorum. Ben mi? Şimdi geliyorum. Aşkım geliyor. Şu et geliyor. Yani hasta söylüyorum. Ne? Ha. Ahmağım bir de ahmak. Her şey birini kırağa çekti. Yavrı ile vermişsin. Bizim de öz adetimiz var. Beyi oğurlayanların şartları yerine getirilmeyene kadar biz gözlemeliyiz. Ha kardeş bir dakika. Taze bey görmüyorsan. Ha bu kişi seriyoz ne kızı bedbaht eyle şey. Ben ne diyeyim Kudur kardeş. Yedinli hardan bilecek bizim kızın kadrını. Ha? Ya öyle ne dersen? Ya deli biri ben. Ha? Sen bilirsen ben Rusya'da ne kadar kızın gözünü yaşlı göstermişim. Gubernatörün öz kızı düştü dizlerime. Sen dedi, ne uydu mu ne? Kuduş. Kimi ne falan da? Bir daha yaparsan. Kazabay. Bakın. Avalam, diyersen siz ahı her şeyi gerçek kabul ediniz. Beyi uğurlamak bizim toy adetimizdir. Bu bir zarafattı, bir eğlencedi. Yazırsan ki, zehrim var, benim dahil yoktur. Yazırsan ki, ben, Michael, Meryem, Ziyadxan kızımla evlenmekten könüllü olarak imtina ediyorum. Bununla da bu mesele bitsin tarzım. Bana düşünün. Yaxşı, onda böyle danıştık. Ne senin, ne de mene. Şey oğlu, şey. Bana düşünün. Allah'ın belası da imkan vermeyecek. Geç tez olsa muradımıza çatar. Ahmağın biri ahmak. Bunun bir danışığına bak. Yaxşı deyiblər ki, qonşu qonşu olsa kör kız ərə gedər. Hayvan oğla hayvan. Bu da sənin akırın. Ya vallahi. Heç nə lazım deyil. Dəyimizi şərtsiz qansız bıraxdılar. Evet, evet. Teşekkür ederim, teşekkür ederim. Dede. Bana öyle gelir ki, bizim hoşbəxtliyimiz yurd yerine kökümüze kayıtmağımızdadır. Qalası anla bereşallah, evet, kızım! Скотина. На песен хакын чахы. Ковач алып кайтарыш едим. Просто процентный 20 за кафе пулым бар еді. Чем мені понял, да? Эй, тойды, джан! Haydi.